Qızlar, bugün yenidən unpacking videosunu çəkirəm. Mənə xaricdən hədiyyə gəlib. Anamın rəfiqəsindən axır vaxtlar tez-tez unpacking çəkirəm, maşallah. Siz tapın bu hədiyyə hansı ölkədən bizə gəlib? Şərhlərdə yazın. Amma axırda baxmayın, mən sizə inanıram. Body butter, yəni bədən üçün krem, yağ teksturalı. Belə bu maçalka yapışıb buna, süngər daha doğrusu. Bu süngər o qədər yumşaqdır ki, o bilirsiniz nə üçündür? Kim ki gündə 2-3 dəfə duş alır, onlar üçün uyğundur, çünki çox yumşaqdır, baxın. Bu duş gelidir və rəngi yoxdur. Bu çox yaxşıdır, çünki heç bir əlavə kraska, boya, ximikat yoxdur və arqan qoxusu olmalıdır. Arqan tərkibli, arqan oil daha doğrusu, arqan yağı. Sonra bu bədən losyonu, body lotion, krem kimidir. Çox incə krem qoxusu var. Klassik krem qoxusudur, amma mən belə qoxuları çox sevirəm. Çox qəşəngdir və bir dənə də hədiyyə var idi. Bunu görəndə biləcəksiniz hansı ölkədəndir. Intensive Black Mud Body Cream, Dead Sea Minerals. Azərbaycanca Dead Sea necə adlanır? Ölü gəlin onu yoxlamaq lazım. Dead Sea bağlı olmasına baxmayaraq qoxusu hiss olunur. Bunun da qoxusu oxşayır əvvəlki kremə, amma o birisi biraz şirin idi. Bu şirin deyil. Bu da klassik krem qoxusu kimidir. Çox yumuşaq pudralı qoxusu var. Hamısından sevə-sevə istifadə edəcəm. Siz şərhlərdə yazın bu tipli videolar xoşunuza gəlir, yoxsa yox. Abunə olmağı unutmayın. Mən tez-tez unpackinglər çəkirəm, gözəllik, moda haqqında video paylaşıram.